Azərbaycanlıları növbəti dəfə Bakıda keçirilən qurultaya yığışıb, dünyanın dörd bir tərəfindən gələn soydaşlarımız vətənə toplaşaraq növbəti illərə strategiyanı müəyyənləşdirir. Diaspora nümayəndələri həm də beş barmağa gəlib. Vətəndən kənarda azərbaycanlıları birləşdirən hansı dəyərlər var? Biz azərbaycanlılar harada olursa olsaq, o kiçik Azərbaycanı orada saxlayırıq biz. İnformasiya müharibəsi hansı istiqamətdə aparılmalıdır? Xarici ölkələrdə informasiya mübarizəsində qalib gəlmək üçün, vuruşmaq üçün yaxşı maliyyə lazımdır. Azərbaycanlılar başqa ölkədə yaşamağa alışa bilirmi? Həm yerlərimizin lazımı gələndə köməklərində dura bilirik, öz sözümüzü deyə bilirik. Xoş gəlmişsiniz bəylər, vətənə də xoş gəlmişsiniz, beş barmağa da xoş gəlmişsiniz. İlk növbədə bilmək istəyirəm ki, ümumiyyətlə, hansı dalğa mühacirlərin nümayəndəsisiniz? Məsəl üçün, Azərbaycanda müstəqillik dövründə köçmüsünüz. Buyurun, mən istəyirəm, təqdim edeyim. İslam Hüseynov, Ümumrusiya Azərbaycan Kongresinin Ulyanovsk regional bölməsinin sədri. Nə vaxt köçmüsünüz Azərbaycanda? Deməli, 90-cı illərin əvvəllərində Sovet İttifaqı dağılan müddətlər ərafəsində Azərbaycan Gəncə Texnologiya İnstitutunu bitirdikdən sonra mən Rusiyada köçmüşəm, Ulyanovsk şəhərinə. Hal-hazırda bugünkü gündə orada yaşayıram və fəaliyyətim də oradadır. İlham Axundov, Kanada-Azərbaycan Əməkdaşlıq Asosiasiyasının sədri, Kanada Waterloo Universitetinin professoru. İlham əmin, siz nə vaxt köçmüsünüz? 99-cu ildə səhv eləmirəmsə, oraya köçdük ailə ilə. Biz daha öncə Amerika Birləşmiş Ştatlarında getdik müəyyən bir proqramlardan, araşdırmalar üçün. Və bir neçə il orada qalma qərarına gəldik. Boyu bir neçə il indiyə qədər davam edir. Əla. Və Hikmət Cavadov, Ukrayna-Azərbaycanlılarının Birləşmiş Diasporunun sədri. Siz nə vaxt köçmüşsünüz Azərbaycanla? 2004-cü ildə təhsilimi davam etdirmək üçün Ukrayna Milli Elmlər Akademiyasının Dövlət və Hüquq İnstitutunda aspiranturaya daxil oldum. Və bundan sonra ictimai fəaliyyətimi də orada davam elətdirdim. Və artıq Ukraynada vətəndaş kimi fəaliyyətinizi davam etdirirsiniz? Ukrayna vətəndaşlığını qəbul etməmişəm. 5 ildən sonra qəbul edə bilərdim. Mənim üçün prinsipial məsələdir. Mən Azərbaycan vətəndaşlığından imtina etmək istəmirəm. Bilirsiniz, bizim konstitusiyaya görə ikili vətəndaşlığa icazə yoxdur. Və o yüzdən Azərbaycan vətəndaşıyam. Orada daimi yaşayış hüququm var. Fəaliyyət göstəririk. Demək, Azərbaycan 3 dalğa mühacir görüb. Birinci dalğa olub 20-ci illərdən sonra Sovet hökuməti Azərbaycanda, daha doğrusu qurulan da bəli 20-ci illərdən sonra, sonra 2-ci dünya müharibəsindən sonra olub belə bir dalğa və 3-cü dalğa da müstəqillik dövründə başlayıb. Mən bilmək istəyirəm, fərq varmı? Siz çox yəqin ki, oxumusunuz Düdənginski haqqında müharibə dövründə. Azadlıq radiosunda da fəaliyyət göstərib və Azərbaycan müstəqilliyi, azadlığı uğrunda mübarizə aparıb. Həmçinin birinci dalğa mühacirlərdə xəbəriniz var fəaliyyətlərindən. Bəs bu üç dalğa arasında hansısa bir prinsipial fərq varmı? Bax, indiki mühacirlərlə köhnə mühacirlər Hikmət müəllim? Ukraynada əsrin, yəni 20-ci əsrin əvvəllərində orada mühacirətdə fəaliyyət göstərən, yəni Ukraynada fəaliyyət göstərən diaspor nümayəndələrinin fəaliyyətini daha yüksək qiymətləndirirəm. Biraz obyektiv danışsaq, indiki dövrdə olan diaspor nümayəndələrinin bir çoxu onlardan fərqli olaraq imitasiya ilə məşğuldurlar. Yəni o dövrdə ideoloji proqramın yaradılması diaspor üçün, ümumiyyətcə yaşadıqları ölkədə qazandıqları nüfuz indikindən çox fərqlidir və onların, deyək ki, bu aparmış olduqları işləri öyrənmək lazımdır, bu vacibdir. Və hal-hazırda qeyd etdiyim kimi bəzi neqativ hallarında qarşısını almaq üçün onlar bizim üçün bir örnəkdir. Yəni, qısası, lakonik desək, ilk siz qeyd etdiyiniz kimi gələn dalğanın, yəni diaspor dalğasının fəaliyyətini daha yüzdə hesab edirəm. Nə ilə bağlıdır ki, ilk və ikinci dalğa öz fəaliyyətində daha aktiv idi, İlham əlim? Kanada'da biraz bu məsələlər başqa cürdür. Ona görə ki, birinci dalğa adlandırdığımız o insanlar bizim Azərbaycandan yox, İran Azərbaycandan köçənlərə mən deyərdim onu. Çünki əsasən Azərbaycan Respublikasından oraya köçmələr o sizin dediyiniz ikinci mərhələyə uyğun gəlir. İlk dəfə oraya gələn İran Cənubi Azərbaycandan olan azərbaycanlılardan onların fəaliyyəti həddindən artıq geniş olmuşdur, şübhəsiz. Onlar daha çox biznes işlərindən fəaliyyət göstərmişlər.
və çətinlik orada olub ki, deməli, ən başlıcası problemlərdən dil problemləri, orada böyük problemlər yaranıb və böyük fərq, yəni bu cəmiyyətlər arasında böyük fərq özünü göstərib və şübhəsiz ki, təhsil məsələləri. Kanadada təhsil alan, Kanadada müəyyən bir iş bacarığı əldə edən insanlara orada yaşamaq, iş görmək çox asandır. Nəinki oraya gəlib orada yenidən həyatlarını quran insanlarla müqayisədə. Amma sonrakı nəsil artıq, məsələn, biz oraya getdiyimiz zaman artıq bizim bir təhsilimiz var idi. Yəni, biz artıq müəyyən sahələrdə tanınmış alimlər idik biz oraya gedəndə. Bizə bir çətinlik olmadı orada. Biz oraya getdiyimiz zaman çox qısa bir müddətdə mən iş tapa bildim və o işdən indiyə qədər məmnun olaraq mən çalışıram o işdə və vaxtım olduğu zaman diaspora işinə də fəaliyyət göstərirəm. Amma biz yəni, siz elmi xəttlə mühacir etmişsiniz? Bəli, mən tamamilə elmi araşdırmalar yolu ilə mühacirə də getmişəm, bəli. Mənə maraqlıdır. Siz oraya təzə köçəndə, bəli, siz deyirsiniz ki, müstəqil Azərbaycandan orada vətəndaşlarımız, yəni daha doğrusu soydaşlarımız azıdır. Amma İrandan olan soydaşlarımız hansı dayaq verirlərmi sizə? Şübhəsiz ki, biz orada bunu həmişə hiss edirdik. Biz onlardan çox şey öyrəndik. Çünki onlar orada olduqları zaman artıq oturmuşdurlar onlar bu dövlətdə. Onların artıq bir təcrübəsi var idi. Biz o təcrübədən öyrəndik, amma sonradan mən özüm anladım ki, bu təcrübə daha çox bizim o əvvəllər o zimliyaç istifadlandırdığımız bir daha çox mədəni tədbirlərə uyğun gəlirdi. Amma siyasi tədbirlərə, siyasi işlərə qarışmaq bir qədər sonra baş verdi. Yəni sizdə iş daha aktivləşdi sonradan? Bizim işimiz daha geniş bir spektri əhatə etdi və daha ciddi addımlar atıldı. Ən çox bizdə müzakirə olunan və ümumiyyətlə danışılan Rusiya diasporası olur. Rusiyada yaşayan Azərbaycanlıların diasporası. Bəli. Çünki orada qalmaqallar da çoxdur deyəsən və fəaliyyətiniz də daha gürdür. İnsanlarımız da çox yaşayır orada. Müxtəlif səpkili fəaliyyətlə məşğul olurlar. Siz oraya təzə köçəndə bir dəstək dayaq hiss elədinizmi? Həm yerlərimizdən bizə köməklər oldu, məsləhətlər olurdu. Harada çətinlik olanda bizə kömək edirdilər. Bizim mən rəhbərliyə elətdiyim bugünkü təşkilat Ümumrus Azərbaycan Konqresinin Ulyans bölməsi 2005-ci ildən fəaliyyət göstərir və 2005-ci ildən mən həmin təşkilata rəhbərlik edirəm. Demək olar ki, biz gördüyümüz işlər çox bəzi gözəl işlərə nail olmuşuq. Əsas məqsəd də olub ki, bizə qismət olub ki, biz Azərbaycanlılar birləşib bir qurum kimi ictimai siyasi formalaşmışıq və öz həmyerlərimizin lazımı gələndə köməklərində dura bilirik, öz sözümüzü deyə bilirik. Nə də göstərir özünün bu yardımlaşmaq kömək? Yardımlar, məsələn, biz həmişə çalışmışıq ki, çoxu sayıda idman üzrə, xeyrxalq işlər üzrə, mədəniyyət üzrə tədbirlər keçirmişik ki, bu da bizim həm gənclərimizə, həm də həm yerlərimizə bir kömək olubdur. Yerli xalqların gözündə bizim gördüyümüz gözəl işlər onları bizim millətə hörmət edilməyə vadət edibdir. Ulyansk şəhərində 20 mindən çox Azərbaycanlı yaşayır bugünkü gündə. Onların demək istəyirdim ki, çoxları ictimaiyyətə uyğunlaşıblar. Regionun hər bir sahəsində Azərbaycanlılar yaşayırlar və iştirak edirlər. Bu həm ictimai həyatda, həm inşaatda, həm medisinada, idmanda, ticarətdə, hüquqşünaslıqda və hər sahədə bizim Azərbaycanlılar iştirak edirlər. Mənə maraqlıdır ki, bax, bir insan, bir tələbə deyək də, gəlib sizin yanınıza və deyək ki, bax, mən maddi durumumuz çox çətindir, evdən mənə dəstək ola bilmirlər, amma mən yaxşı bir təhsil almaq istəyirəm, istedadını da göstərir və hansı universitetə qəbul olunub. Ona yardım olurmu orada təhsil aldığı dövrdə, sonradan onun hər hansı bir işə qəbul olmasında, hansı kariyeranı qazanmasında? Əlbəttə, kömək edirik. Bizə çoxlu sayda müraciətlər olur bizim gənc tələbələr tərəfindən. Hətta Azərbaycandan gələb orada Azərbaycan vətəndaşları da Ulyanovskda universitetlərdə təhsil alırlar və onlara da kömək ehtiyacı olur bizlərə qarşı. Biz əlimizdən gələn köməyi əsirgəmirik. Hər bir vaxt bu deyilən sözlər həqiqətdir. Ekonomiski tərəfdən də və yaxud materiali tərəfdən, moralini də paydaşıq edirik. Çünki Ulyansk şəhəri elə bir yerdir ki, Rusiyada demək olar ki, birinci şəhərdir ki, İki dənə Azərbaycanın liderinə abidə qoyulubdur və prospekt Ploşada da verilibdir. Birincisi olub Nərman Nərmanovun abidəsi, hansı ki 1977-ci ildə
Ulu öndərimiz Heydər Əliyev həmin abidənin açılışına gəlibdir və həmin abidənin də yerləşdiyi prospekt Nəriman Nərimanovun adı ilə bağlıdır bu günləri. Və yəqin ki, xəbəriniz var, 2009-cu ildə Ulyanos Azərbaycanlıların Kongresinin üzvlərinin təşəbbüsü ilə Ulu öndərimiz Heydər Əliyevin abidəsi yüksəltmişdir Ulyanos şəhərində, hansı ki, açılışında cənab prezidentimiz İlham Əliyev və Rusiya Federasiyasının o vaxtki prezidenti Dmitri Medvedev iştirak etmişdir. Aydındır. Həmin abidənin açılışında cənab prezidentimiz İlham Əliyev belə bir ifadə etmişdir ki, əgər bütün dünyada ölkələr arasında dostluq, Rusiya və Azərbaycan dostluğu kimi olsaydı, yəqin ki, dünyada sülh, əmrəmanlıq, mehribançılıq olardı. Aydındır. Hikmət müəllim, azərbaycanlılar assimilasiya olurmu, tezmi uyğunlaşır şəraitə köçəndən sonra və yaşadığı köçdüyü ölkənin qayda qanununu, adət ənənəsini tezmi mənimsəyir? Ümumiyyətcə, bizim diasporun başqa diasporlardan fərqi, əsas fərqi ondan ibarətdir ki, diaspor nümayəndələrimiz Azərbaycana çox bağlıdır. Hərdən bizim diaspora... Bəlkə də həm də Ukraynanın Azərbaycandan çox bağlı olduğu və bir-birinə dəstək olduğu ilə bağlıdır. Əlbəttə ki, Ukrayna-Azərbaycan münasibətləri, ümumiyyətcə, Ukrayna xalqının, Azərbaycan xalqının olan münasibəti digər xalqlar üçün də örnək ola bilər. Çünki bilirsiniz, Ukraynalılar bizim millətimizi çox sevirlər. Ola bilsin, bu da bizim tarixdə xalqımızın taleylərinin bir-birinə oxşarlığından irəli gəlir. Bir-birimizi daha yaxşı başa düşürük. Ancaq demək istədiyim məsələ başqa rakursdan baxmaq üçün maraqlı olarsa, yəni istər Ukraynada, istər digər ölkələrdə yaşayan azərbaycanlılar yəhudilərdən, gürcülərdən və digər millətin nümayəndələrindən fərqli olaraq Azərbaycana bağlıdırlar. Və bir çoxu hətta yaşlı dövründə də Azərbaycana qayıtmağı düşünür. Bir çoxu öz evlatlarının Azərbaycanda böyüməsini, Azərbaycanda ailə qurmasını istəyir. Ona görə bizim diaspor spesifik bir diasporudur. Bayaq ki, söhbətə də qayıtmaq istəyirəm, fikrimi davam elətdirim. Siz çox maraqlı sual verdiniz. Bu diasporun, deyək ki, 20-ci əsrin əvvəlində olan nümayəndələrindən indikin fərqi. O zaman elə diaspor nümayəndələrimiz olub ki, deyək ki, onlar o vaxt gördükləri işləri biz indi öyrənirik. Yəni, onun faydalı işini indi öyrənirik. Ancaq indi elə diaspor nümayəndələrimiz, diaspor təşkilatlarımız var ki, iş görmədən, ancaq bayaq dediyim kimi, foto şəkil, video, xəbər yaymaqla məşğuldur. Biz bunun, deyək ki, etaplı şəkildə qarşısını alıb, möhkəm təşkilatları ideologiya uğrunda birləşdirərək diaspor hərəkatımızı gücləndirməliyik. Azərbaycanlıların, ümumiyyətcə, Azərbaycana bağlılığı məsələsinin olmağı həm yaxşıdır, ancaq diaspor üçün bilirsiniz ki, çətində assimilasiya məsələsi də elə bununla bağlıdır. Deyək ki, digər xalqların nümayəndələri başqa mədəniyyətləri öyrənir və o mədəniyyətlə, deyək ki, öz evlatlarını böyüdür. Ancaq biz harada olsaq, bilirsiniz ki, öz adət-ənələrimizlə öz evlatlarımızı böyüdürük, ailəmizi həmin Azərbaycan qayda qanunlarından, deyək ki, idarə edirik, ailəmiz elə yaşayış tərzindən, deyək ki, həmin ölkələrdə olur. Bizim spesifik diaspor siyasətimiz, spesifik diaspor, deyək ki, fəaliyyətimiz var. Bununla da bağlı, hər halda bu qurultayda da bizim müzakirələrimiz olacaq. Düşünürəm ki, bunun üzərində çox çalışmaq lazımdır. Çünki hal-hazırda diaspor təşkilatlarının xaricdəki fəaliyyətindən ölkənin xarici siyasəti də asılı vəziyyətə düşür. Görürsünüz, bugün Almaniyada ermənilərin qondarma soyqırımından bağlı qərar qəbul olunub. Qanun daha doğrusu qəbul olunub. Əgər bizim və türklərin, deyək ki, Türkiyə türklərinin orada diasporu daha güclü fəaliyyət göstərsəydi, lobbiçilik siyasəti daha uğurlu olsaydı, bunlar olmazdı. Buna baxmayaraq ki, Almaniyada nə qədər Türkiyə-Türklər yaşayır və nə qədər tövbə verirlər Almaniya iqtisadiyyatına, buna baxmayaraq görünür, orada güçsüzlüklərini nümayiş etdiriblər. Və nə maraqlıdır, biz Kanada biraz uzaqdır, biz Kanadadan gələnləri az görür, yəni diaspor nümayəndələrimizə, İlham mənim. Bəli, Ukraynadan xəbərimiz var, Rusiyadan xəbərimiz var, amma Kanadada elə bir sayımız azdır, düzdürmü? Nə qədər var orada? Qeyri-rəsmi statistikaya görə Kanadada 3000 Azərbaycanlı var. Amma ümumi Azərbaycanlıların sayı Cənub Azərbaycan daxil 30000-ə yaxındır. Ayrı-ayrı diaspor təşkilatlar var, yoxsa bir təşkilatdır? Təşkilatlar
ayrı-ayrı fəaliyyət göstərirlər. Hər bir təşkilat da özünə deməli, yaxın olan sahədə fəaliyyət göstərir. Amma bunları birləşdirən bir assambleya da yaranıb. Bu assambleya yalnız o strateji məsələlərin həllində bir araya gəlir. Və bunların bir araya gəlib öz sözlərini bir çətir altında demələrinin çox böyük üstünlüyü də var. Bayaq ki, sualınıza da qayıdım mən asimilasiya məsələsində. Kanada dediyiniz kimi uzaq bir ölkədir əlbəttə. Orada asimilasiya çox çətin gedir. Mən əsasən tələbələrlə işlədiyim üçün mən bilirəm ki, çoxlu sayda tələbələr o mədəni şoku orada keçirirlər. Yəni, orada hər şey başqa cürdür. İstər onun təbiəti, istər onun qaydaları, bütün hərəkətlər orada biraz başqa cürdür. Ona görə də biz diaspor təşkilatı olaraq, bax, o mədəni şoku keçirtməməkdən ötürü tələbələrimizə, gənclərimizə yardım edirik. Ailələrə gəldikdə isə, əlbəttə, həmkarımın qeyd etdiyi kimi, biz Azərbaycanlılar harada oluruqsa olsaq, o kiçik Azərbaycanı orada saxlayırıq biz. Navruz bayramını qeyd edirik. Bütün bayramlar, bütün bizim tarixi istər xoş, bir də ki, xoş olmayan hadisələr, o tarixlər hamısı yadımızdadır, onlar hamısı keçirilir. İlham əlim, xoş və xoş olmayan deyirsiniz, yəni bizi birləşdirən nədir? Vətəndən kənarda bizi nə birləşdirir? Mən xoş olmayan dedikdə, məsələn, Xocalı soyqırımını deyirəm, 20 yanvarı deyirəm. Bu hadisələr vaxtı, bunlar hamısı qeyd olunur və bunlarda əsasən bizim gənclərimiz çox fəal iştirak edir. O vaxtları biz diaspor təşkilatları adından bütün millət vəkillərinə, Xarici İşlər Nazirliyinə, parlamentə məktublarımızı göndəririk. Amma gənclər eyni zamanda həmən günlərdə parlamentin önündə istər soyuq hava olsun, istər, bilirsiniz, 20 yanvar çox soyuq olur Kanadada. Buna baxmayaraq, onlar oraya çıxıb öz etirazlarını, öz bu sözlərini, bu fikirlərini çatdırmağa cəhd edirlər. Yəni, erməni yalanlarına qarşı birləşirik. Bəli. Biz bir də ki, milli bayramlarımızda. Mən bəli, bu əsasən belə. Amma mənim burada, deməli, sədirlik etdiyim təşkilat bir qədər daha başqa cür fəaliyyət göstərir. Biz əsasən təhsil proqramlarından məşğul olmuşuq. Bugün mənim çalışdığım universitetdə Azərbaycandan 53 tələbə təhsil alır. Bu tələbələrin hamısı Azərbaycanda xaricdə təhsil üzrə, proqram üzrə gəlmişlər və əgər Waterloo Universitetində hər hansı bir professordan, müəllimdən Azərbaycan haqqında hər hansı bir sual soruşsanız, çox gözəl, böyük deməli, səviyyəsi olan və orta məktəblərimizdən danışacaqlar sizə və o tələbələrin uğurlarından danışacaqlar sizə. Deməli, bu tələbələr, ilk gələn tələbələr o qədər özlərinin bacarıqlarını orada nümayiş edə bildilər ki, universitetdən böyük bir qrup Azərbaycana gəldi və burada onlarla maraqlandı, onların daha çox gəlmələrini təşkil etdi. Hal-hazırda Kanadada 300-dən çox, mənim bildiyimə görə, tələbə oxuyur. Onun 53-ü Waterloo Universitetində təhsil alır, Waterloo Universitetində Kanadanın Harvard-ı sayılır. Aydındır. İslam müəllim, bizim diasporumuzun dostları kimdir? Hansı diasporlardan biz istənilən məsələdə çəkinmədən dəstək ala bilirik? Yerli regionlarda və ölkələrdə o bizim diaspor rəhbərlərindən çox iş asılıdır. Onların hərəkətlərinin kimlə dostluqlarından, onların gördüyü işlərinin miqdarından, keyfiyyətindən ki, kimləri biz özümüzə cəlb edib, Azərbaycan həqiqətlərini biz göstərə bilirik. Azərbaycanın mədəniyyətini, incə sənətini, siyasətini, düzgün siyasətini, ələ xüsus Qarabağ siyasətini, hansı ki, qonşu dövlətləri, bəziləri bizə ləkə yaxırlar, bizim torpaqlarımızı işğal ediblər, işğal altındadır. Bunu biz çalışırıq həmişə lazımı qaydada, stres mas informasiyada çatdıraq və var, yevrilər bizə köməklər, arxadılar, dostlar, yahudilər də dostlar, özbəkdir, tacikdir, qazaqdır, rusdur, mardvardır, çuvaşdır, tatardır. Ulyans vilayətində mən deyə bilərəm ki, elə bir apşina, nasional apşina yoxdur ki, bizə qarşı düşman olsun və pis olsun. Ancaq biz onlarla dostluq edirik, həm dostluq ələqə saxlayırıq. Biz də onların bütün tədbirlərində iştirak edirik, çalışırıq, hərbisində iştirak edirik. Həmçin onlar da bizim tədbirlərdə iştirak edirlər, bizə dəstək olurlar. Çox önəmli bir məsələdir bu, asimilasiya üçün və ümumiyyətlə əlaqələrin yaranması üçün. Hikmət müəllim, Türk diasporası istənilən məsələdə bizim gücümüzə güc qatırmı xaricdə? Hər bir halda biz bir-birimizə ümumi məsələlərdə dəstək. Ancaq onu qeyd etmək lazımdır ki, hər bir diaspor təşkilatının özünün, öz siyasi maraqları var.
Yəni, bir mənalı şəkildə demək olmaz ki, hər hansı bir deyək ki, millətin diaspor qurumu hər zaman bizə dəstək olur və yaxud biz onlara dəstək olmalı. Amma burada yaxın pozisiyalarda, yaxın mövqələrdən çıxış edən var. Burada ən deyək ki, fikir veriləsi bir məsələ var. Bu, Azərbaycanda fəaliyyət göstərən kütləvi informasiya vasitələri üçün də bizim tərəfimizdən bir mesaj ola bilər, ismarız ola bilər. Söhbət ondan gelir ki, xaricdə fəaliyyət göstərən diaspor təşkilatlarımızdan sırf Azərbaycan sayağı, Azərbaycan hökumətinin apardığı siyasətə uyğun fəaliyyət gözlənilir. Ancaq bu elə bir effekt vermir. Söhbət ondan gelir ki, hər bir halda biz dövlətimizin, hökumətimizin siyasətini deyək ki, dəstəkləyirik. Ancaq apardığımız işdə biz bütün gördüyümüz işi yaşadığımız ölkənin siyasətinə uyğun aparmalıyıq. Yəni, biz ictimaiyyətə çatdırmaq istədiyimiz fikri də həmin ölkənin ictimai-siyasi durumuna uyğun etməliyik. Eyni şeyi də hökumət, dövlət tələb etməli? Yəni, Azərbaycan diasporu ilə Ukraynada götürək. Biz hər hansı bir mövqədə, deyək ki, fəaliyyət göstərişimizi aparırıq. Sabah bir hadisə baş verirsə, Azərbaycan dövlətinin həmin gün üçün verdiyi, yəni hökumətin verdiyi qərar hər hansı bir ölkə ilə bağlı və yaxud ölkələr arası münasibətlə bağlı bizim fəaliyyətimizə birbaşa təsir etməli deyil. Misal olaraq, bilirsiniz, Ukrayna-Rusiya münasibətlərinlə bağlı. Biz indi deyək ki, Ukraynada yaşaya-yaşaya Azərbaycan-Rusiya münasibətləri çox gözəl olduğuna görə, bilirsiniz, nüansları, biz Rusiya rəğbətimizi göstərək, deyək ki, Ukrayna cəmiyyətinin fikrinə zidd iş görək, bu alınmır. Alınsa da bilirsiniz ki, yəni bizim diasporumuz orada nüfuzdan düşər. Əksinə, biz iş görəndə, deyək ki, Ukrayna sayağı bir işi də görəndə, gərək Azərbaycanda bizi, elə bayaq qeyd etdiyim kimi, kütləvi informasiya vasitələrinin nümayəndələri, hökumət qurumlarının nümayəndələri bizi başa düşsün. Yəni, konkret olaraq yaşadığı ölkədən, ölkədəki reallıqlardan çıxış eləmək lazımdır. Tamamilə doğru. Və Azərbaycanın mənəfəyini daim yüksək tutmaq lazımdır. Başqa məqamlar ikinci plandadır. Reklamlara ayrılırıq. Bura 5 barmaqdır. Uzaq getməyin, yenidən qayıdacaq. Bura 5 barmaqdır. Biz Azərbaycana, qurultaya, dünya Azərbaycanlıların qurultayına təşrif buyuran soydaşlarımızla danışırıq və istəyirəm başqa bir məqama toxunum. Hikmət müəllim, siz yəqin ki, çox yaxşı bilirsiniz ki, Azərbaycandan kənarda təkcə dövlətimizə xidmət edən və dövlət siyasətini yürüdən deyil, fərqli düşüncədə olan soydaşlarımız da mühacirət edib və onlar da diasporamızın nümayəndəsidir. Məsəl üçün, elə bir çox ölkədə, ölkələri sadalamaq istəmirəm. Azərbaycanın həqiqətlərini öz görüşləri açısından təqdim eləyən və hətta bir çox vaxtlarda belə deyək ki, qərəzli mövqədən çıxış eləyən Azərbaycana qarşı bizim hansısa mühacirlərimiz var və diaspor nümayəndələrimiz var. Biz burada çox üzülərək bunu oxuyuruq. Kütləvi informasiya vasitələri var onların özlərinin. Nəyə görə üzülürük? İnsan fərqli düşünə bilər, fərqli düşüncəyə malik ola bilər, amma vətən hamı üçün eynidir. Onların orada bir başı ağrısa, nəsə başlarında dərd olsa, dövlətimiz həmən qaçacaq, yanında olacaq. Amma hər hansı düşüncə fərqinə görə, konkret olaraq Azərbaycana qarşı, belə deyək də, çirkli kampanya aparmağı anlaya bilmirik. Sözsüz ki, onlar da bizim, yenə deyirəm, vətəndaşımızdır, vətəndaşlıqlarını dəyişməyə bilərsə. Bax, onların o cür çıxışları olduğu zaman bizim diasporumuz, diaspor nümayəndələrimiz, ümumiyyətlə, hər hansı bir təşkilatda üzv olmayan nümayəndələrimiz, onlara bir yaxınlaşıb nə cürsə təsir edə bilirmi, nə cürsə danışıqlara gedirlərmi ki, yəni bu cür Azərbaycanı kirlətmək, yəni o Azərbaycan haqqında bu qədər mənfi fikirlər söyləməyin heç yeri yoxdur. Çünki Azərbaycan doğrudan da kifayət qədər inkişaf eləyib, bəli problemlərimiz var, amma yaxşı tərəflərimiz də çoxdur. Ümumiyyətlə, kiməsə sən bunu de, bunu demə, belə düşün, düşünmə demək mümkün deyil, düzgün də deyil, demokratik prinsiplərə uyğun deyil. Bunun yolu ondan ibarətdir ki, biz diaspor fəaliyyətini həyata keçirərkən diaspor təşkilatlarında həmin şəxslərin, diaspor təşkilatlarına həmin şəxslərin cəlb olunmasına da nail olmalıyıq ki, biz birgə onlarla əyləşib nəyisə, deyək ki, müzakirə edə bilək. Siz dediyiniz kimi öz iradlarımızı tuta bilək və yaxud onun hər hansı bir düzü olan və
düz olmayan fikri varsa onu müzakirə edib bir ortaq məxrəcə gələ bilər. Kontakta gedirlərmi? Əlbəttə gedirlər. Əgər diaspor təşkilatları belə şəxslərin diaspor təşkilatlarına cəlb olunmasından qorxurlarsa, yəni diaspor rəhbərləri və yaxud hər hansı nüansa görəsə onları kənarda saxlayırlarsa, bu daha çox pis fəsadlar verir. Yəni biz amma razılaşaq ki, Hikmət müəllim, onlar həmişə öz başları ilə hərəkət eləmirlər, yaşadıkları ölkədən maliyyələşirlər və sifariş yerinə yetirirlər. Siz indi qeyd elədiyiniz şəxslər satqınlardır. Satqınların əlbəttə ki, düzgün qeyd edirsiniz. Sifariş də qəbul edirlər işlə görə. Biz onlara qarşı öz işimizi aparırıq, amma sivil qaydada aparırıq. Nə cür? Yenə də deyirəm, onların ümumiyyətlə təşkilatlara cəlb olunması daha effektiv deyək işdir. Ondan ibarətdir ki, biz onlarla açıq söhbət edəndə bir Azərbaycanlı olaraq nəyəsə nail ola bilirik və onun düz olmadığını bilirik, onun arxasında duranı ifşə edirik. Yox, əgər kənarlaşdırırıqsa, əlbəttə kənarda həmin şəxslər daha digərlərinin təsiri altına düşür. İndi 1-2-3-5 şəxsin nəsə deməsi əlbəttə ki, düşmənlər tərəfindən istifadə olunur, ancaq işə bir o qədər təsir eləmir. Əksər hallarda hətta bunu bizim kütləvi informasiya vasitələri, yəni Azərbaycandan söhbət gedir. Heç xaricdə tanınmasalar, bilinməsələr də o qədər qabardırlar ki, biz özümüz bu məlumatların çoxunu kütləvi informasiya vasitələrimizin o lazım olmayan, deyək ki, bəzi jurnalistlərin sensasiya yaratmaq üçün yazmış olduqları məqalələrdən bilirik. Onlar özləri istədiklərinə bu yolla nail olurlar ki, Azərbaycan ictimaiyyətində narazılıq yaratsınlar və yaxud diaspora qarşı, yəni, pis fikir oyansın və yaxud xaricdəkilər göstərir ki, baxın, Azərbaycan jurnalisti bunu yazır, bu filan kəsin dediyi bir məsələdir, yəni belə qabardırlar. Ümumiyyətcə, hər bir xırda məsələyə belə böyük, deyək ki, münasibət də göstərilməməlidir, yəni yer ayrılmamalıdır. Ancaq bu ictimai təşkilatdır, bu siyasi fəaliyyətlə, ictimai təşkilatla, ictimai fəaliyyətlə məşğul olan insanların gördükləri işdə onların arasında mənfi, yəni negativ hallarda olur, pozitiv hallarda olur. Hər halda Ukraynada bilirsiniz, bizim alimlər şurası var, 50-yə yaxın Azərbaycanlı alimin yaratmış olduğu təşkilatdır. Mən özüm hüquq elmləri namizədiyəm, orada müdafiə etmişəm. Bir çox yeni müdafiə eləyən gənc Azərbaycanlılar var. Onların nüfuzu, onların vermiş olduğu qərarlar, demiş olduqları fikirlər həm Ukrayna ictimaiyyəti üçün, həm Azərbaycan ictimaiyyəti üçün daha, deyək ki, əhəmiyyətlidir və daha çox rezonans bildirir. Yəni, bir neçə şəxsin, siz qeyd etdiyiniz kimi, xarici qüvvələrdə çalışan şəxslərin fikirləri elə də, deyək ki, rezonans doğurmur ictimaiyyətlə. İnformasiya müharibəsi haqqında daim danışırıq biz, İlham müəllim. Və son vaxtlar, bax, bu hiss edirik ki, bu aprel hadisələrindən sonra xüsusən informasiya müharibəsində elə bir az dəyişiklik var. Biz artıq Azərbaycana qarşı fikrin, düşüncələrin dəyişdiyinin şahidiyik. Hansı istiqaməti indi tutmalıyıq ki, düşmənimizlə informasiya müharibəsini aparıq və bu düzgün nəticə versin? Bayaq müzakirə olunan məsələyə öz fikrimi bildirmək istərdim. Bizim Türk diasporası ilə o münasibətlərimizə mən sünsalıza cavab verəcəyim. Mənə elə gəlir ki, biz o strateji məsələlərin həllində Türk diasporası ilə bərabər olmalıyıq, çalışmalıyıq. Hansı məsələlərdə olar? Mən 3 məsələni diqqətə çatdırmaq istərdim. Birinci, sərhədlərin qorunması və bərpa olunması, soyqırım və bir də ölkənin parlamentinə seçkilər zamanı. Bu 3 məsələlərdə biz Türk diasporası ilə Kanadada, məsələn, biz bərabər çalışırıq. Digər tərəfdən burada deməli səsləndirilən kimi, mənə elə gəlir ki, diaspor fəaliyyəti bu öz fəaliyyət deyil, bu ölkənin siyasi həyatı ilə sırf bağlı olduğu üçün o siyasi məsələlərdə biz həmişə Azərbaycanın Kanadadakı səfirliyinin bərabər, onlarla bərabər çalışıb onların dəstəyindən istifadə edirik. Yəni, proseslər nə cür baş verir? Bax, düşünün, əgər hər hansı bir gündəmdə bir məsələ olursa, bu məsələdən ilk xəbər tutan səfirlik olur. Çünki bizlər hərimiz öz işimizlə məşğuluq, biz o qədər izləyə bilmirik hadisələri bəlkə də. Vaxt azlığı da orada var. Səfirlik bundan xəbər tutduğu zaman, o şübhəsiz ki, bu məlumatı bizə verir və biz daha kəskin, daha tez reaksiya verə bilirik. Çünki səfirliyin müəyyən protokol qaydaları var, onlara uyğun olmalıdır və onun o yazdığı bəyanatlarda da müəyyən ramkalarda olmalıdır. Amma biz Kanada vətəndaşı olaraq Kanada hökumətinə daha kəskin, daha açıq və daha
tez müraciət edə bilirik. Bu üstünlük yaranır orada. Bizim orada diasporanın üstünlüğü orada yaranır ki, biz bizim etirazımız bizim öz Kanada dövlətimizə qarşıdır. Və Kanada dövləti bunu çox tez qəbul edir və buna çox tez reaksiya verir. Çünki siz seçicisiniz. Çünki biz seçiciyik, bizim səsimiz var, əlbəttə bizim hüquqlarımız var və bizim də və Kanada bilirsiniz ki, çox böyük bir multikultural bir dövlətdir. Orada bütün hamısının bütün bu komunitelərin birləşdiyi bir ölkədir orada. Dövlətin içində də bu işlərə nəzarət edən və bu işlərə bilavasitə cavabdi olan çox böyük sayda insanlar, yəni vəzifəli şəxslər var. Onlar bizim mesajlərə həmən cavab verirlər. O ki, qaldı sizin sualınıza informasiya, bəli, informasiya müharibəsi deyək onu. Artıq biz deyirik ki, artıq müdafiədən hücuma keçmək lazımdır. Hücuma keçməyə də bilərik. Bu proses özü bizi buna aparacaq. Çünki bugün biz elə bir dünyada, elə bir şəraitdə yaşayırıq ki, artıq informasiya mübadiləsi, bu artıq bütün insanlar, bütün ölkələr məlumatları onun ilk mənbəyindən öyrənə bilirlər. Bunu artıq kimlərsə oraya ötürməyə ehtiyac qalmır. İndi biz elə bir əsrdə yaşayırıq ki, biz artıq kvant kompüterlərdən danışırıq. Yəni, bu kompüterlər hazır olsa da, onu biz hələ cəmiyyətə buraxa bilmirik, cəmiyyət ona hazırdır, öyləyə. Belə bir şəraitdə bu şəbəkələr, bu networking biz onu adlandırırıq, bunlar o qədər işlərini tez görə bilirlər ki, məlumat bir nöqtədən o bir nöqtəyə artıq saniyədə yox, saniyənin yüzdə birində artıq çatdırıla bilir. Ona görə də bizə sadəcə olaraq bu işlərə biraz nəzarət etmək və bu məlumatları düzgün yerlərə çatdırmaq, lazım olan yerlərə çatdırmaq və onları bir qədər takip etmək ondan sonra. Bir baxmaq, görmək ki, bunlar nə cür təsiri hara gedir, nə cür təsir olur və bunları və bu artıq gətirib bizi siyasi işlərə, bu bir qədər lobby işinə çıxarır sözün açığı. Yəqin ki, bu işdən də soruşacaqsınız, bundan suallarınız olacaq, amma lobby üzərində də o qədər bir mif yaradılıb ki, insanlar, bəzi insanlar, xüsusən də gənclər bu işdən artıq qorxmağa başlamışlar. Amma bu belə deyil. Sadəcə olaraq, o bayaqki sualınıza gəlirəm mən, qərar verən insanlarla mübadilə aparmaq, qərar qəbul edən insanlarla mübadilə aparmaq, bunu biz informasiya mübadiləsi də edə bilərik. Həm informasiya mübadiləsi, həm bir-birinə dəstək olmaqla, məsəl üçün, bu yaxınlarda Amerikada bir gəncimiz New Yorkda hakim seçildi. Və hakim olaraq o Azərbaycanı, belə deyək, Azərbaycanlı hakim o unutsa da ki, o Azərbaycanlıdır, biz unutmayacaq ki, o Azərbaycanlıdır istənilən halda. Orası elədir, bəli. Amma təsəvvür edin ki, məsələn, elə işlər olur ki, biz onları heç buraya demirik. Keçən illəri Toronto Üniversitində, nəhəng Toronto, dünyanın nəhəng üniversitə, Toronto Üniversitində Azərbaycan tarixi kredit dərsi kimi magistr dərəcəli tələbələrinə verildi. Bu, böyük bir uğurdu. Bu, diasporun... Bu, bir vasitə Kanada-Azərbaycan Tədqiqatlar İnstitutunun, o institutu biz təsis etmişik orada. Onun bir vasitə, deməli, planı idi, proqramı idi. Əla bir nəticədir bu, doğrusu. Çox sevindirici bir nəticədir. Mən istəyirəm, İslam müəllimdən soruşum. İslam müəllim, Rusiyada ənənəvi olaraq erməni diasporunun mövqələri çox güclü olub və çəkinmədən deyərəm ki, yəqin ki, o Comedy Woman, Comedy Club falan, bunlar Ermənistan üçün Koçeryandan, Sarkisyandan, Qukasyandan, Avanisyandan, bütün yanların hamısından daha çox iş görüblər. O qədər tanıdıblar və o qədər ermənini artıq orada popülarlaşdırıblar. Rusiyada Azərbaycan diasporası uduzurmu, yoxsa bərabərləşə bilirmi Ermənistan, bəlkə də keçibmi? Rusiyada demək olar ki, Azərbaycan diasporu ən güclü diasporlardan biridir. Bax, mərakçı, bəziləri bu fikirlə razı deyirlər. Amma mən özüm şəxsən bu fikirlə razıyam ki, Azərbaycan diasporu həm ona görə güclüdür ki, say miqdarında 2 milyondan çox Azərbaycanlı yaşayır Rusiyada. Bizim doğrudan da görkəmli jurnalistlərimiz, idmançılarımız, elm xadimlərimiz var. Hansı ki, onlar da Azərbaycanı lazımı qədər miqdarda təbliğ edirlər və çalışırlar bu işləri. Öhdəsindən gəlsinlər. Amma bəlkə də bizim əlimizdə Rusiyada kütləvi informasiya vasitələrinin olmamasıdır ki, bu qədər işıqlandıra bilmirik biz öz fəaliyyətimizi. Düzdür. Təəssüflər olsun ki, elə məhmətlər olur ki, bizim öz bəzi Azərbaycan qurumlarının rəhbərləri, diasporun rəhbərləri Azərbaycan diasporasının içərisində parçalanmağa çalışırlar. Parçalanmağa bilirsiniz ki, keçən illəri
belə bir hallar çox oldu. Mən şəxsən öz adımdan deyə bilərəm ki, mən özüm və Ulyanovskda yaşayan bizim kongresin aktivistləri dəfələrlə Rusiya və Azərbaycan kütləvi informasiya şəbəkələrində öz fikrimizi, öz mövqümüzü bildirmişik həmin o qurumlara qarşı hansı ki diasporanı parçalamağa çalışırlar, Azərbaycan dövlətçiliyinə və millətçiliyinə qarşı çalışırlar. Biz onların həmişə çirkin əməllərini tənqid etmişik və öz mövqümüzü bildirmişik. Yenə də təəssüf olsun ki, bəzi diaspor rəhbərləri, hansı ki özlərini, mənim kollegam demişdən, şəkil çəkdirməklə, təbliğat eləməklə məşğul olurlar. Amma yeri gələndə millətimiz üçün, Azərbaycan dövlətimiz üçün öz mövqələrini demirlər. Qaçıb kənarda dururlar. Kimisə nədənsə çəkinir, kimisə də öz mövqeyini qoruyur. Nəyi belə bilmirlər? Azərbaycandan kənarda? Nəyi bölməmək olar ki, bu qədər parçalanma olsun? Ən çox da Rusiyadan gələn nümayəndələr bunu deyir, Hikmət Məhəm. Var belə şeylər, var olur. Sonra ona bizim Azərbaycan milləti Rusiyada, Rusiya ictimaiyyətində lazımə qədər yer tutur. Cənab Prezidentimiz İlham Əliyevin bizə verdiyi tövsiyələr Rusiyada, nəinki Rusiyada, bütün dünyada yaşayan Azərbaycanlara gözəl bir tövsiyə olacaq ki, biz həmin proqram üzrə işləyək və Azərbaycan xalqımıza və dövlətimizə duyucu da olsa öz yaxşılığımızı... Yəni yeni hədəflər müəyyənləşəcək. Çox vacib məqama toxunmaq istəyirəm. İnformasiya mübarizəsi ilə bağlıdır. Çünki diaspor fəaliyyətinin ən əsas, deyək ki, başlıca funksiyalarından biri budur. Əfsuslar olsun ki, bizim bir çox xəbərlərimiz ancaq Azərbaycanda, yəni orada görülən işin Azərbaycan kütləvi informasiyaların vasitələrində işıqlandırılması üçün verilir. Bir deyim var, deyir, özümüz çalıb özümüz oynayırıq. Tədbirlərimiz olur, ancaq Azərbaycanlıları topluyuruq. O zalın böyük bir hissəsi, yəni Azərbaycanlılar olur. Biz dəfələrlə demişik ki, biz bura Ukraynalıları çağırmalıyıq ki, Ukraynalılara bu məlumatı verir. Hər il Xocalı qətliamınla bağlı, yəni Azərbaycanlıların qətliamınla bağlı Azərbaycanlı tələbələrə, Azərbaycanlılara nə məlumat vermək olar, artıq hər şey bilirlər. Kütləvi informasiya vasitələrinlə bağlı, yəni informasiya mübarizəsindən bağlı elə birinci paneldə mənim çıxışım olacaq. Elə bu mənim çıxışımla bağlı bir sual olduğuna görə qısa deyim ki, biz bunu artıq etiraf edib qəbul eləməliyik. Xarici ölkələrdə informasiya mübarizəsində qalib gəlmək üçün, vuruşmaq üçün yaxşı maliyyə lazımdır. Yəni biz ola bilsin deyək, bizim bəyək Kanadadan gələn həmkarım dedi ki, deyək ki, səfirlikdən məlumat alırlar. İnandırıram sizi təvazükarlıqdan uzaq da olsa, demək olar ki, birinci məlumatı elə biz səfirliyə veririk. Bizim qərargahda 24 saat IT texnologiyaları bilən jurnalistlərimiz var, Diaspor TV-də çalışanlar var. Yəni, biz öz saytlarımızda, Azərbaycandakı saytlarda istənilən məlumatı yaya bilirik. Ancaq xarici kütləvi informasiya vasitələrində onlar üçün, hətta belə görsənirsə ki, bu qərəzdir, Azərbaycanla deyək ki, Ermənistan arasında Dağlıq Qarabağ hərbi münaqişəsi var, ona görə belə yazırlar filan. Bunların işıqlandırılması üçün mütləq maliyyə lazımdır. Bilirsiniz ki, bütün aparıcı televiziya kanalları, hətta informasiya agentliklərinin hamısı həm də biznes struktur sayılır. O biznes strukturlara daxil olmaq üçün isə biznes adı varsa bu maliyyədən irəli gəlir. Yəni, burada gizlin bir şey yoxdur. Əvvəl biz bunu deyəndə deyirlər ki, yəqin Azərbaycan diasporu qeyri-diplomatik bir bəyanatla çıxış edir ki, bunu da maliyyə lazımdır, bunlar jurnalistlərə və yaxud informasiya... Kifayət qədər maliyyə ayrılır axı. Yəni, dediyim odur ki, dünyanın istənilən yerində biz, bizim misal üçün, Ukrayna-Azərbaycanlıları birləşmiş diasporu öz-özünü maliyyələşdirir, hər zaman elə olub. Yəni, hətta biz bundan razıyıq, ona görə ki, özümüzün, deyək ki, yaratmış olduğumuz fond görəcəyimiz işlərə yetərlidir. Ancaq daha böyük vəzifələr irəli qoyulanda, əlbəttə ki, yəni bunu etiraf eləməliyik ki, bu məsələlərdə mütləq surətdə, deyək ki, maliyyə məsələləri həll olunmalı. Aydındır. Proqramımızın sonudur. Artıq təşəkkür edirəm gəldiyinizə görə informasiya müharibəsi deyəndə bir fikri də özümlə demək istəyirəm. Biz indiyə qədər həmişə, məsəl üçün, 20 yanvarda yığışmışıq, biz plakatlarla çıxmışıq, həqiqətləri yaymaq üçün Xocalı soyqırma haqqında danışmışıq. İndi bunlarla yanaşı həmçinin görünür mədəniyyət vasitələrindən də istifadə etməliyik. Bir çox gözəl tərəflərimizi göstərməliyik, musiqimizi göstərməliyik. Biz bugün studiyamızda diasporadan danışırdıq, qurultaya bütün dünyadan nümayəndələr gəlib, soydaşlarımız gəlib və artıq diasporumuzun yeni hədəfləri və
növbəti illərə strategiyası müəyyənləşəcək. Uzaq getməyin, hər gün saat 19-da ekran qarşısında olun. 5 barmaq buradır.